Əsaslar var. Biz bundan danışdıq və bundan ki, dillər ölmürlər, öz-özlərinə dillər qətlə yetirirlər, dilləri bir-birinə qatil dillə çevirirlər devlətlər və bunların arxasında maddi, iqtisadi, hətta teknomilitar, özür ki, adaparklı araşdırmalar göstərdir. Bunlar yatıbdır və bunlar qəsdən olur. Bunların qabağını almaqdan ötür. Əsasən eğitim sistemi tamamen dəyişməlidir. Eğitim sisteminin ən əsas oxu deməli ana dili mehvərində fırlanmalıdır və ondan sonra ikinci, üçüncü kurslar siniflərdən sonra ikinci dil, üçüncü dil mütləq olmalıdır. Bir şəxsin 2-3 dil bilməsi indiki dünyada biz deyirik irtibati dil kimi, yəni vasitə dili bir-birinə əlaqəyə girmə dili kimi havası kimi lazımdır. Bunu heç kəs inkar edə bilməz. Amma burada əsasən ağırlıq verilir dediğim kimi ana dilə, çünki ana dilindən bir xəzinə yaranır, bir xəzinə genişlənir və buradadır ki, ədəbiyyat, kültür, şiir, mahnı, bu gözəllikdə çəncidməli, onları çala-çala, onların hamısının şiirləri mən fikrimdən gəldi getdi. Bax, bir gün türk dili yox olsa, görün nələr əldən veririm. Bunu danışdıq və bura gətirdik, yetirdik ki, uşaqlar, yəni başqa millətlər ki, bir dövlət çərçivəsində yaşayırlar ki, tək bir dil, onlara qatil dili tanınıbdır. Onların dillərini yavaş-yavaş pasifləşdirir, onları öz dillərindən uzaqlaşdırır. Beləliklə, onların mənsub olduqları etnik qruplardan da uzaqlaşdırır və yavaş-yavaş dil asimilasiyası və millətlərin asimilasiyası gedir əslində. Buna deyirlər, necə deyilə, pamuğundan baş kəsmə. Fizikal güllərlə səni Hitler kimi vurmur, amma dili ki, əlindən alır, ümumiyyətlə səni öz identitindən, öz deməli, hüviyyətindən uzaqlaşdırır və hakim olan dilin və etnik qrupun hüviyyətinə məcburi olaraq asimil edir. Və bir də danışdıq ki, bunun da yolu odur ki, eğitim sistemi tamamen dəyişsin. Amma devlətlər türk dilində desək çox qəşəng söz var, fırıldaqçılıq işlədərək gətirib bunu necə həll edirlər dediyim kimi. Bunlar danırlar. Deyirlər, hə, Birləşmiş Millətləridir, çoxluq etnik qrup olan millətlər, haqları var öz dillərini, bütçə ayırsın dövlət olaraq öz dillərini yaşatmaq üçün. Amma bizim ölkədə çox qrupluq yoxdur. Biz hamımız İranlıyıq. Və bu sözünə bizə bir mənfi haq verir. İranlı olmaq bir haqdır bizə verilir. Güya, məsələn, daha sən bərabərsən hamıyla, bax, mənim farsına, ərəbinə, kürdünə, heç birimizin farqı yox, biz hamımız İranlıyıq. Əslində, bu mənfi haqqı verərək mənim müsbət bir neçə haqqımı alır. Bu mənfi haqq mənim kimliyimi qorumur, dilimi qorumur, mədəniyyətimi qorumur, heç zadım, hər zadımı yox eləyir. Amma mənə nə verir heç nə? Bu ki, güya, sən də bu ölkəyə mənsubsan, elə haqqın var. Mən məsələn, Tehran Üniversitetinə qəbul olmuşdum, amma ora girmək üçün mütləq fars dilinə onların istədiyi səviyyədə eylənməli idim. Siz Tehran, ola bilsin, İran radio televiziyasında görə bilməzsiniz ki, bir müxbir türk ləhcəsi ilə fars dilində danışdın, amma o müxbir kimi orada çalışdın. Dil asimilasiyası 100% olmalıdır, özəlliklə siz əyə istəsəz. Kültürəl, dediyim kimi mass media, bu irtibat, ümumi irtibat vəsilələrində işləyərsiniz. Orada heç yeriniz yoxdur. Bilim aləmində gərək təbii ki, 2-3 qat öz fars dili, yəni ki, onun dili hakimdir. Onun sürəti ilə benzin yandırasınız, qaçasınız, o bir gecədə bir dərsə qoşsunuz, 3 gecədə qərə oxuyasınız. Əgər birinci, ikinci sinifdəsiniz, təbii ki, onu yetirəsiniz. Onu da əgər dediyim kimi dərsdən qaçmayasınız ikinci, üçüncü sinifdən. Bunun ki, dərsi niyə qavraya bilmişsiniz, özünüzdə səbəbin bilib məktəbdən uzaqlaşmayasınız. İran deməli, Eğitim Nazirinin dediyinə görə 70% İranda təhsil alanlar, uşaqlar qeyri-fars dillidirlər. Və ən çox savadsızlıq da, analfabetlik da bu qrupun içindədir. Və təhqiqat görsədir, elə məhz bu, mən sizə dedim, bu iki alimin və buna tay alimlərin təhqiqatını görsədir ki, dərsdən qaçmağın, özündən nifrət etməyin, ucuz, tez bir işlərə adanıb, elə belə günümü geçirdim, elmə, fikir verməməzliyin illəti çox ana dilindən başqa bir dildə dərsə başlamaqdır səbəbi.
Mən istəyirdim bir də iki maddə var idi, yenə də mümkünlük xoş gətirici olsun sizə. İşarə eləyim yenə insan haqlarında maddə 13. Ki yenə də dil haqlarına təbii gərək formasında yox, amma ola bilər formasında yanaşıqdır. Deməli insan haqları Birləşmiş Millətlərin insan haqları bəyannaməsinin maddə 13-də deyir ki, Birləşmiş Millətlərin yox, deyir ki, bütün kültürlər və dillərə icazə verilməlidir. Ki öz tarixini, dilini, fəlsəfəsini canlandırsın və onları hərəkətdə, daim hərəkətdə saxlasın. Hətta alınmış adların və ünvanların geri qaytarmasına haqqı var. Ki bizdə bu həm şəhərlərin adı haqqında olubdur, Cənubi Azərbaycanda ya Güney Azərbaycanda və həm insanların haqlarında. Bu məsələ Quzeydə də ola bilsin olubdur, zadələrin Ofa ya başqa ya illilərin Ofa familiyaları silinməsi. Və hətta Bulqariyada Bulqar türlərin haqqında olunubdur ki, bunların familiyaları tamamən dəyişdirilib başqa familiyaya ona görə ki, onlar da asimilə olsunlar. Bunların da bu maddə 13 hamısına haqq verir, deməli, bunları geri qayıtması ya dəyişməsi, əgər türk də türk dilinə, əgər Bulqar da Bulqar dilinə, əgər Rus da Rus dilinə, hər halda hər kimi əllərindən alıb onu geri qayıtarsın. Amma dediyim kimi, dövlətlər müxtəlif bahanələrlə bu qanunları dövrürlər və icra etməsindən boyun qaçırırlar. Maddə 14 həmin bəyannamədə deyir, yerli insanların haqqı var. Haqqı var ki, özləri qurub idarə etsinlər eğitim sistemi öz maraqlarına əsasən. Necə ki, onların çıxarlarına deməli faydalıdır. Və həmçinin bu onlara haqq verir ki, əgər bir uşaq mərkəzdə yaşayır, yəni o etnik qrupdan, tutaq Güney Azərbaycanın uzaq Tehranda yaşayır, eləyə bilsin, öz ana dilində, Laf Tehranın özündə də təhsil alsın. Və həmçinin, əgər bu uşaq istəsə, sonralar da, məsələn, orta uşaq məktəbini 5-ci sinifə qədər əgər dərslərini ana dilində alıb, istəyir indi getsin 6-7-ci sinifdən fars dilində dərs oxusun. Bu haqda ondan alınmamalıdır. Yəni bu seçim özgürlüyü həm çoxluqları yaradaraq, həm də məhfiz olmuş şəkildə, qorunmuş bir şəkildə qalmalıdır. Axırıncı məsələ gəlir nəticəyə. Mən qısa formada bu cür formalaşdırmışam. Əgər belə baxırıq ki, 2100-cü ildə sadəcə 40 ya 50 dil dünyada qalacaq, yəni çox pesimist və realist olanlar bu cür düşünürlər və bir çox dillər yox olacaq. Bunları ən güclü qorunma yolu odur ki, ana dili məktəbdə deməli ən əsas dil kimi sayılsın və icra olunsun. Deməli, tədqiqatlar göstərib ki, o ölkələr ki, onlarda çoxluluq qəbul olunubdur artıq və millətlər qardaş kimi, dost kimi bir-birinə yaşayırlar. Onlar daha stabil millətlərdirlər. Deməli, çoxluluqluq nəinki parçalanma gətirər? Əksinə, həqiqətən çoxluluqluq qəbul eləməqla sabitliyin arasında birbaşa tənasub var. Birisini çox artdığı qədər o birisi də artar. Əks tənasib yoxdur burada. Odur ki, bəzi dostlar səhv olaraq deyirlər. Biokültür adında bir anlayış indi dünyada yerində oturmalıdır, oturmaqdadır yavaş-yavaş. Bu, deməli, biolojik müxtəlifliyi, dil müxtəlifliyi və kültür müxtəlifliyi tərkib olaraq qəbul etmək deməkdir. Mən məsələn deyim, siz əlimun əliyyətdim əvvəldə bu Sami qrupu ki, Norveçdə var, bunlar haqlarını alıblar. Hətta o 40-50 dildən ki, deyirlər 2100-2200-dən sonra yaşayacaq, mütləq onlardan biri budur. Çünki çox gözəl nəticələr veribdir, bunlar özlərini dirçəldiblər, bunlar özlərinə görə günləri var, özlərinə görə milli paltarları var, onları ki, o xüsusi günlərdə tətil olurlar, Norveçin hər yeri çalışsalar da bu 200 dollara bu ya başqa səbəbdən iş günü deyir, tətil günüdür, haqları var, onu saxlasınlar və bu nəinki fəqət samilərə İskandinaviya ölkələrində şamil olur. Hətta biz xaricilərə də deməli şamil olur. İki nümunə mən gətirə bilərəm bu haqda sizin xidmətinizə. Birincisi, budur xarici uşaqlar ki, qeyri-Norveci, Norveç dilində dərsə başlayırlar. Pulsuz, havayı həftədə 4 saat ana dili təhsili
icbari şəkildə almalıdırlar. Və bu ona görə də hər ki, dediğim kimi, güya bu 4 saat olaraq çox bu dildə elmi bir dünyanı açır. Amma bu ki, uşaq orada oturur, görür, onun dilinə saygı var. Hətta ona göstərirlər ki, sən başqa Norveçli uşaqlara görə hələ üstünlüyün də var, hələ bir başqa dildə bilirsən ki, bunlar başa düşmürlər. O bunu nəncə özünü əsçilik bilir, utanmaq bilir bu dilə görə. Bəlkə biraz da özünü üstün sayır, fəxr edir orada olmağına. Ruhi və psixoloji baxımından uşaqları deməli qorumaq məqsədilə dövlət, Norveç dövləti bu çox vacib qanuni, nəinki havadan çox könüllü, amma elə bu bəndlərə görə ki, millətin öz haqlarından haqqı var, məcbur olub deməli yerinə yetirsin və buna buca ayırsın. Məsəl üçün, mən sizə deyim, mənim oğlum Tura məktəbə başlayanda 3-cü sinifdən başladı Norveçdə dərs oxumağa. Bu birinci gün bu cür oldu ki, oğlumun gəldiyi ölkə Bakıda doğulubdu, Azərbaycan haqqında xəritə bu cür ki, bu da görürsünüz, qoyuldu. Azərbaycanın paytaxtı haqqında danışıldı, neft oranın ən böyük deməli, xəzinəsidir, belə-belə tarixi Hasan müstəqilləşdirdi. Azərbaycanın bayrağı göstərildi, hətta o biri uşaqlardan xahiş oldu ki, gözəl şəkildə Azərbaycanın bayrağını tez çəkə bilər. Hamısı qaçdılar rəhli karandaş götürməyə, rəhli midat götürməyə və bunları çəkməyə. Ondan sonra Azərbaycanın himni çalındı. Uşaqlar da elə sevək qulaq astılar, bəziləri oxşatdılar hələ Norveç himninə ki, bizim də milli himnimiz bu cürdür. Və demək istəyirəm ki, mən əvvəldə doğrudan heç bilmirdim bunun, çünki biz hüquqlu həqlərimizi bilmiyoruz, mənə çox qeyri-adi gəlirdi ki, buna bu qədər niyə 2 saat məktəbin vaxtını sərf edərlər, mənim oğlumu təqdim eləsinlər, ölkəsi ilə hardan gəlir. Amma sonra, bunları biləndən sonra görürəm, bunlar mənim oğlumun haqqıdır və ona görə ona verilir bir xarici. Şagird kimi ki, o gün gəlir sinifə. İkincisi də ki, dediyim kimi, devlət Norveçdə deməli, hər bir rayon bələdiyyə idarələri tərəfindən idarə olur. Yəni, büdcə paylaşır, mərkəzdə olmur. Paylaşır 19 deməli, bölünmüş nahiyyə. Və biz, mən olduğum nahiyyənin adı məsələn Hordalanddır. Hordaland bələdiyyə idarəsinin özünün büdcəsi var. Bütün o xaricilərə və ya başqa qrup, etnik və kültür qruplarına, cəmiyyətlərinə mənsub olan şəxslərə ki, əgər istəyirlər onları diri saxlasınlar, həyata geçsinlər, bir fəaliyyət görsünlər. Biz məsələn bildir, bir Azərbaycan Türk kültür evi qoyduq. Buna mən məsələn, biz indi istəyirik bayramı orada, bahar bayramını orada keçirdik. Bundan biz haqqımız var bələdiyyə idarəsində həmin bu büdcədən elə göstərdiyimiz deməli fakturlara əsasən ki, bu qədər müğənni dəvət eləmişik, bu qədər yer tutmağa lokal icarə eləmişik, yer icarə eləmişik, bu qədər xərcimiz olub, yemək vermişik, Azərbaycan milli yeməklərini düzəltmişik və bunu göstərib bələdiyyə idarəsindən bunların ödəməsinin tələb edir. Və bu da heç də o cür dər ki, bu bir hədiyə kimi Norveç dövlətindən bizə verir, elə məhz bu haqlara görə. Və bu haqlara hər bir Azərbaycanlı, Güney Azərbaycanlı demək istəyirəm, hal-hazırda eyələnsəydi, başımıza indiyə qədər gələnlər gəlməzdi və bu rahatlıqda da anlanmazdıq. Haqlarından xəbəri olmayan həmişə məruzdur, deməli, başına döyürsün, haqqı alınsın. Və ona görə də tez-tez biz bunları deyib yaymalıyıq ki, bunlar nəyin ki, dediyim kimi göydən düşmüş təsadüfü bir şeylər ya oradan-buradan təsənnüyə, sünüş şəkildə cüya eynələnir bir cəmaqa, bir xalqa, cüya İran parçalansın. Bu məqsədə də bunlar ən elementar və adi olan bizim haqlarımızdır. Ən sonunda çox gözəl ana dili haqqında. Mən çox qısa istəyirdim İranda şəriət sistemi altında qadın olmaq nə deməkdir. Çox qısa o barədə də sizə deyim, ona görə ki, 8 mart gəlir Dünya Beynəlxalq Qadın Günü. Bu bəhsi, bu məbhəsi, bu söhbəti biz yekunlaşdırırıq. Diana Hakaman, o da bir etnoloq dilçidir. Çox gözəl bir paragrafı ilə ümid edirəm ki, mən bunu yaxşı eləyə bilmişəm tərcümə eləyin Norveç dilindən. O deyir ki, biz nadirik və özümüzə məxsusuq, sayımıza görə yox, bəlkə kimsəyə bənzəmədiyimizə görə. Təkamül və dəyişim payəsi
vücudumuzda mənsub olduğumuz dildə və etnik qrupda bizə zəmin yaradır ki, dünyanı daha çox dəyişdirməyə qabiliyyətlərimiz artsın. Nəinki dünyada və başqalarında həll olmağa. Və ən yaxşısı budur ki, özümüzü tanıdığımız qədər, özümüzə əmin olandan sonra asimilasiya yox, adaptasiyaya başlayaq. Yəni, özümüzdə olanı o birisinə verib, o birisindən alaq və beləliklə zəncirləşaq. Bu çox gözəl yekun idi, mən seçmişdim söhbətimizin bu hissəsini. Deməli, bunu bu cür yekunlaşdıq. Buyurun. İndi bilmirəm, hörmətli aparıcılar, əgər istəyirsiniz bir ara verək, keçək ana... Ləva, davam edin. Ondan sonra da bəni programı bitirək. Okey. Ana, 8 Mart, bilmirəm, bəlkə daha xüsusilə yaşlı xanımlarınız bilirlər səbəbi nədir. 8 Mart niyə bu gün elan olunubdur Dünya Qadınlar Günü? 1887-də New York'da deməli bir toxucu fabrikə qadınları, fəhlələri, onların əylənləri, küçələrdə deməli polisin xüsunəti ilə yatızdırılır və həmin gündə 1910-da ikinci internasional Parisdə, Almanda bağışlayın, Alman sosialist qadını Clara Zetkin bəli, təklif edir ki, bu gün Dünya Qadınları Günü və Sülh Günü, Dünya Beynəlxalq Sülh Günü elan olsun. Ki, eləcə də 1977-ci ildən Birləşmiş Millətləri bu günü, Dünya Qadınları Günü və Sülh Günü elan edir. Həmin gündən, həmin tarixdən bu daha yavaş-yavaş ənənəyə çevrilib ki, bəzən də bu Qadınlar Günü bir fürsət kimi olubdur bəylərə, xanımlarına deməli, öz minnətdarlıqlarını göstərsinlər, cürbəcür hədiyələrlə öz məhəbbətlərini, sevgilərini bildirsinlər və davam edibdir. Mən istəmişəm biraz çox qısa danışım. O təkrarı sözlərdən yox ki, hər il siz bəlkə Dünya Qadınlar Günü eşidirsiniz. Biraz bizə çox tanış olan mövzulardan. İranda şəriət sistemində qadın olmaq nə deməkdir? Lap qısa nümunəsindən biz başlayaq. Biliriz ki, İranda daşqalama var. Qadın, hətta o daşqalamalarda qadın və kişi arasında fərqliliklər var. Deməli, qadınlar quma quylanırlar boğazlarına qədər. Bəli, indi yenə də. Və daşla öldürülürlər. Amma kişilərdə deməli şəriət belə deyir ki, bunlar quylanırlar bellərinə qədər, əgər eləyə bilsələr o qumdan çıxalar və qaçalar, daha daşqalamaq dayandırılmalıdır. Məhzir yox. Bəli, orada da gizlə, laf bugünkü gündə də. Bilirsiniz ki, Səkinə Aşqiyanı adında bir xanım var idi ki, heç fars dili də bilmirdi. Məhkəmələrdə cürbəcür gedib, heç bilmədiyi şeylərin altına da türk bir xanımdır, qol çəkibdir. O məhkum olmuş ki, daşqalamaqla ölsün. Ki, sonra deməli, Dünya Əhv Orqanizasiyası, Beynəlxalq Əhv Orqanizasiyası, bəli, hələ də zindandadır. Və bir çox başqa əyləmlər yapıldı. Biz də bəlgəndə çox böyük bir əyləm elədik. Qadınlar Komitəsinin qabağında, məclisdə. Və hələ ki, dayandırılıb. Amma bu hökm bu xanıma verilmişdi. Bəli, verilmişdi. Bəli. Asmalar yenə də adamlar asmalar. Asmalar. Adamlar asmalar. Qol vurmalar, kəsmələr, qamçı ilə vurmalar. Mən onu da var idi. Mən də 25 il olmamışam, amma eşitliklarıma görə, o gələn məlumatlara görə var belə həbslər, asmalar, kəsmələr, dedim ki, şallaqlanmağa, yəqamçı ilə vurulmağa məhkum olmaq, bunlar hamısı vardır. Biz, baxaq, fəqət tez bir göz ataq İranda. Qadınların deməli haqları kişilərə görə nədir? Konstitusiyasının 20-ci maddəsinə görə, İran Konstitusiyasının 20-ci maddəsinə görə güya kişilər və qadınlar eşitdilər və hər bir ictimai, siyasi, nə bilim, iqtisadi zəminlərdə eləyə bilərlər, bərabər fəaliyyət eləsinlər. Amma həmişə bir amma var. İran məclisinin yanında bir dənə
konstitusiyanı korunma şurası, yəni bir komitəsi var ki, onlar istədiyi, bəyənmədiyi qanunu veto eləyə bilərlər. Sevmədiyi layihələri elə məclisə geri çevirə bilərlər. Bunlar 12 nəfərdən ibarət olurlar. 6-sını deməli Vəli Fəqih seçir. Vaxtı ilə məsələn Xomeyni idi, indi Xamenei idi. Və 6-sını da deməli millət vəkilləri seçir. Orada baxmayaraq ki, İranda qadınlar 42% işlədilər, işləyirlər və bu dünya səviyyəsində 58% olandan bir qədər aşağıdır. Pis deyir ama. Amma məclisdə qadın deputatlarının sayına baxanda 2,8% təşkil edir ki, bu Orta Asiya və Afrikada, yəni bu Orta Şəriət hakim edir. Hətta oradan da qat-qat aşağıdır ki, onlarda 9%-dir. Ki, qadınlar məclisə gedə bilərlər. Bunun da səbəbi nədir? Ona görə ki, qadın kandidatların, deputatların səlahiyyəti, yəni ki, bunlar eləyə bilərlər deputatlığa, hətta namizədliklərini versinlər. Gəlir, geçir, həma, bu ki, biz deyirik, Şurayı Nigəhban, yəni Konstitusiyanı qoruyan komitənin əlindən geçir və orada bu qadınların nə dərəcədə müsəlmandırlar, nə qədər bunu başarırlar, yerinə yetirsinlər, vaxtlı-vaxtında filan yerdə olublar, geyimləri, keçimləri, o qədər çətin şərtlər yaranır ki, bunların kandidliyi geri qaytarılır və beləliklə sayları bu qədər aşağı düşür. Hətta universiteyə siz götürsəz də 3-2 qismi qadınlardır, özəlliklə dilçilik və əczaçılıq və tipdə. Amma o qədər bunlar işə gələndə, iş axtaranda fərqlilik var kişi təhsilatını alıb qutarmış və qadınların arasında ki, çoxusu ali təhsilli qadınlar da evə itənəlirlər, işə girməyə imkan tapırlar. Elə bu dediyim kimi yazılmamış qanunlara görə ki, cəmiyyət belə tələb eləyir. Sonra, bəli, evliliklər, bilirsiniz ki, boşanmada qadının İranda heç bir haqqı yoxdur. Kişi istədiyi an qadını boşaya bilər. Evlatlıq haqqı belədir ki, qız evladı 7 yaşına qədər anası ilə qalır və ondan sonra atasına verilməlidir, oğlan evladı 2 yaşına qədər. Hətta burada da onda ki, deməli, ən vacib bir qərarlar verilməlidir bu uşağın müxtəlif həyatda haqları barəsində, hara getsin, hansı dildə oxusun, nə bilim, hara təhdilə göndərsin. Burada da kişinin və onun ailəsidir ki, qadından yüksək səviyyədə qərar verə bilirlər. Boşanmış qadın eləyə bilər, evlənsin, onda tamamilə evladına məhrub olur. Yəni, evlatlıq verilməlidir kişinin ailəsinə və ya kişiyə. İndi kişilər deyilsə, İranı çox arzulayırlar, məhsulları var. Onları çox vaxt deyərlər, şəriyyətin qanunları heç də pis dəyir onlara baxanlar. Yox, heç də pis dəyir. Müvəqqəti evlilik və ya siqə. Baxmayaraq ki, İslam sünnilər kimi şiələr də əslində qadının rızayəti olmadan başqa bir evliliyə gedə bilməz. Amma əslində bu müvəqqəti evlilik ya siqə fəqət şiə onlarda vardır. Və bu tamamilə onlara deməli haq verir ki, qadınları müvəqqəti olaraq ancaq seksual maraqlarına görə özü özəlliyi seçsinlər. Sonra heç istədiyiniz vaxt kişi tərəfi eləyə bilər bu müqavilələrini pozsun. Bu eləyə bilər 1 saatdan ta 50 ilə qədər olsun bu qərarda. Doğulan evladın tamamilə evlilikdə olan evlad haqlarına sahibdir. Amma siqə qadın deməli o ki dövləti nikahla evlənib, onunla bərabər hüquqa şamil olunur. Bəzən də ayətullahlar bunu deyirlər ki, bu cüya məsələn subay qalan olan kişilərə və ya ərlərini itirmiş qadınlara yaxşı bir yoldur, nə bilim, fahişəlinin qarşısını alır və buna bənzər işlər. Amma çox maraqlıdır ki, bu tip müvəqqəti mulla nikahına gedənlər çoxsa evli kişilərdirlər, subay olanlar deyil.
Və çox qısa sizə deyim, bu irs, məsələn, irs aparmaqda, əgər bir kişi ölürsə, qadının da və müştərək uşaqları var, qadın bir də 8 kişinin deməli, mal dövlətinin sahibi ola bilər. Əgər heç bir uşaqları yoxdursa, bir də 4-ü, qalanı dövlətə gedir. İndi bunun üstündə məclis bir layihə verib, bir neçə il bundan qabaq, amma həmən bu Şurayı Nəriyyatban, ya dediyim kimi, həmən konstitusiyanı qoruyan komitə hələ bunu təsdiq etməyibdir. Eləcə də paltar geyim haqqında siz bilirsiniz İranda, İran qadınlar müşəxsən gərək dinə, şəriyyətə uyğun olan formada geyinsinlər. Bədənlərinin figürü görsənməsin, əllərinin nə bilim, nələr görsənə bilər, görsənilməz, amma çipu kişilərə şamil olmur. Burada da cinsi fərqləndirmə ya ayrı seçilim var kəskin şəkildə İranlarda. Birdən burada deyərlər, homoseksual olmaq İranda kəskin həm qadınlar içində, həm kişilər içində qadağandır. Amma qadınlarda belədir ki, əgər 4 nəfər şəhadət versə ki, bu 2 qadın məsələn bərabər yaşayırlar və seksual həyatları var, əgər bu 4 nəfərin şəhadəti yerinə yetirsə və inandırsa ki, bunlar yaşamdadırlar, bunun cəzası ölümdür. Amma əgər buna istəyirlə təşəbbüs göstəriblər, bunun cəzası 200 şallaqdır. Bu da İranın başqa qanunlarından biridir. Onu gələ özlərindən soruşasınız. Çox gözəl, maraqlı sual edir. İstəyərim, ucadan soruşasınız onu. Öncə mən olmuşam İranda, görəm ki, çox hüquq verirlər mollalara. Nə baxımdan? Elə hər baxımdan. Molla oturur, bağışlayın, danışır. Bilməz, qonaq getmişəm, mənə qayıflar. Molla oturur, hamısı qadınlar, bir kişi mollası. Siz Azərbaycan doğumsuz yaxşı. Kim olma oturub, danışır, burdan istədikləri söz atırlar o kişim olmasına. Sizin xanımınız nəyə əbrəşəm çaldırırdır, nəyini gəlir, məclis keçirdirlər. O da bunlar istədikləri cavabı verir, istədiyi kimi. Heç biri dövdür. Şikayət etmir. Hə. Ona görə deyirəm, bunlarla da var. Yəni, bu cür geyim tərzi, zadı. Siz ola bilsin, mən ümumiyyətlə cəmiyyətdə gedən sistemdən danışıram. Ola bilsin ki, bu ya başqa halda hətta sistemə qarşı mollalar da var. Sizə bu cür baxsaq, demokrat fikirləşən mollalar da var həqiqətən. Ki, hətta vaxtı ilə aralarında böyük fikir ayrılığı baxımından böyük toqquşmalar yaranıbdır. Təbrizdə məsələn var idi. Bəlkə çoxları da bilirlər, İranda yaşayanlar vaxtı ilə rejimin əleyhinə mübarizə apardılar. Çox tanınmış mollalardan da vardırlar. Amma bu, İranda hakim olan vəziyyətdir. İndi saçın başının eşiyə düşməsi, bir ara dedilər, bir liberallaşma getdi İranda. Bunlar lazım olanda bəzi su patları açarlar ki, o patlayışın qarşısını alsınlar, bir millət bir özünə gəlsin. Verilmişdi xatəmi dövründə deyəsən, çox çətin tutmurdular geyim tərzi özəlliklər. Həm də kişilərə də biraz bu ayətdə, bu kişilərdə də qəlb fasonu, məsələn, saçı və başı düzətməksək, kəsimliklə qadağandı. Çox pis şəkildə təhqir olurlar, bunlar küsədə saçları qırxılır, qamçılanırlar, filan olurlar. Bu, onlara da azdan çoxdan aiddir, amma qadınlara görə çox az nəzərə çarpır, çox az hallarda da baş verir. Axırıncı mövzu ki, mən biraz onlara bir seri...